Xəbər verdiyimiz kimi bugün Prezident İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva Yasamal rayonunda yeni salınan Meşə tipli parkın açılışından sonra Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun müşahidi ilə parkı gəziblər. Redaktor Nöqtazın verdiği xəbərə görə Eldar Əzizov dövlət başçısı ve Birinci Xanıma parkda yaradılan şərait barədə məlumat verib. Prezidenti ve Birinci Vitse Prezidentin yeni parkda çekilmiş fotoları təqdim edirik. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin təsdiq etdiyi Naxçıvan Qarnizonu qoşunlarının 2021-ci il tədris ilinə uzlaşma planına əsasən qarnizon qoşunlarında yeni tədris ilinə start verilib. Müdafiə Nazirliyindən redaktor Nöqtaza verilən məlumata görə yeni tədris ilinin ilk həftəsi ənənəvi olaraq birləşmə və hərbi hissələrdə müxtəlif dərəcəli döyüşə hazır olma vəziyyətinə gətirilmə zamanı şəxsi heyət tərəfindən vəzifələrin öyrənilməsi, bölmələrin tapşırıqlarının dəqiqləşdirilməsi və müxtəlif variantlar üzrə məşq etdirilməsi ilə başlayıb. Naxçıvan qarnizonunda qoşunların və qərargahların birgə fəaliyyətinin əlaqələndirilməsi məqsədi ilə yaradılmış koordinasiya qrupu, xəbərdar etmə və məlumat mübadiləsində çevikliyin təmin edilməsi, daxil olmuş əməliyyat qruplarının qəbulu, təhlili, operativ analizi və hər bir siqnal üzrə yerinə yetirilən fəaliyyətlərin alqoritminin müzakirəsi və təkmilləşdirilməsi məqsədi ilə qoşunlarda olub. Birləşmə və hissələrin fəaliyyətinə nəzarət edən koordinasiya qrupu mövcud problemləri qeyd edib, onların qısa müddətdə aradan qaldırılması üçün birləşmə və hərbi hissə komandirləri ilə tapşırıqlar yerindəcə dəqiqləşdirilib. Qarnizonun döyüş hesabatına uyğun olaraq qoşunların xəbərdar edilməsi, həyəcan siqnalı ilə qaldırılması, cəmləşmə rayonlarına çıxarılması, gizli idarə olunması və qəfil ortaya çıxan tapşırıqların icrası üzrə məşqlər və təlimlər müxtəlif səviyyələrdə növbəti bir neçə gündə də davam edəcək. Azal, onun da rəhbəri mənə müraciət etmişdir ki, Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu prinsipcə absurddur, ona da lazımı sözləri demişəm ki, ged otur yerində. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu sözləri ASTV müsahibəsində Prezident İlham Əliyev deyib. Ondan sonra Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ Regional Mərkəzinin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, Gömrüyün regional mərkəzi olsun. Bilirsiniz, belə ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Siyahı davam edir hələ deyə dövlət başçısı sözlərini əlavə edib. Moskvada 30 yanvar tarixində keçirilən üç tərəfli görüşün nəticələrini müsbət dəyərləndirirəm. Burada bütün region ölkələrinin maraqlı olduğu nəqliyyat dəhlizini yaratmaq istiqamətində çox tərəfli səylərin başlanğıcını görürük. Amma görüləcək işlər hələ xeyirlidir və ümid varam ki, bu layihə ən qısa müddətdə həyata keçiriləcək. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu fikirləri reportun Rusiya bürosuna Azərbaycan, Ermənistan və Rusiyanın baş nazir müavinlərinin görüşünü şərh edən Rusiyalı hərbi ekspert Igor Karachenko dilə gətirib. Igor Karachenko nəqliyyat yollarının açılmasının və bu məqsədlə ekspert qruplarının yaradılmasının da əhəmiyyətini qeyd edib. Azərbaycan üçün Qarabağın inkişafı başlıca milli hədəf olduğuna görə yeni nəqliyyat dəhlizlərinin yaradılması bütün regionun, yəni həm Azərbaycanın ayrılmaz parçası olan Qarabağın, həm də Ermənistanın, habelə Rusiyanın, İranın və Türkiyənin də inkişafı üçün təkan verəcək. Fikrimcə, bugün Qarabağın mənsubiyyətinə dair artıq heç kim hansı xülyaya qapılmaz. Qarabağ Azərbaycanın tərkib hissəsidir. Qarabağın statusuna dair heç bir söhbət gedə bilməz, deyə ekspert vurğulayıb. Azərbaycanda qalan daha 272 Rusiya vətəndaşı ölkələrinə yola salınıb. Redaktor Nöqtazın verdiyi xəbərə görə bu barədə Dağıstanın Milli Siyasət və Dini İşlər Naziri vəzifəsini icra edən Enrik Müslümov bildirib. Bugün Azərbaycanın Dağıstanla dövlət sərhədindən 272 Rusiya vətəndaşını qəbul etdik. Onlar 2 həftə boyunca təcrid olunacaq, deyə nazir bildirib. O qeyd edib ki, gələnlər arasında Dağıstan sakinləri var və onlar evlərinə göndərilib. Bu şəxslər yaşadıkları yerdə özlərini izolyasiya edəcək. Qeyd edək ki, Azərbaycan hər iki ölkədə koronavirusa yoluxanların sayının artması səbəbindən 2021-ci il martın 1-nə dək Rusiya ilə quru sərhədini bağlayıb.
Ermənistan hökuməti Xocalı və daha bir neçə yaşayış məntəqəsini Azərbaycan ordusunun nəzarətinə verməyi planlaşdırır. Konkret nöqtəsi xəbər verir ki, bu barədə məlumat Telegramın erməni segmentində yayılıb. Məlumata görə ərazilərin erməni hərbi əsirlərin qaytarılması qarşılığında verilməsi nəzərdə tutulub. Hələlik bununla bağlı heç bir qərarın olmadığı, sadəcə danışıqların aparıldığı qeyd edilib. Rusiya-Türkiyə birgə monitoring mərkəzi atəşkəsə nəzarət edəcək. Halbuki 10 noyabr bəyannaməsinin 4-cü bəndinə əsasən silahlı erməni birləşmələri Rusiya sülh məramlı qüvvələrinin təsir zonasında qalmamalı idi. Əgər erməni silahlı birləşmələri çıxarılsaydı, belə bir monitoring mərkəzinə ehtiyac olmayacaqdı. Redaktor Nöqtaz xəbər verir ki, bu fikirləri politolog Məhəmməd Əsədullahzadə deyib. O bildirib ki, Türkiyə və Rusiya sülh məramlı qüvvələri Laçın dəhlizi və Xankəndində birgə fəaliyyət göstərsəydi, erməni silahlı birləşmələri bu ərazidə qalmayacaqdı. Türkiyə ilk gündən Rusiya ilə birgə sülh məramlı qüvvələr kimi fəaliyyət göstərmək barədə təklif verirdi. Bakı və Ankara erməni silahlı birləşmələrinin ləğv edilməsini Rusiyadan tələb etməlidir. Türkiyə çalışacaq ki, silahlı erməni birləşmələri bu ərazilərdə ləğv edilsin. Çünki nə qədər ki, Qarabağda silahlı ermənilər var, situasiya gərgin olacaq. Biz bütün işləri ardıcıllıqla edirik. İlk növbədə keçmiş köçkünlər nə vaxt qayıda bilərlər o torpaqlara? Birinci minalardan təmizləmə. Bu, böyük bir prosesdir. Ermənilər bizə mina sahələrinin xəritələrini vermirlər. Ona görə indi partlayışlar da daha tez-tez olur. Biz indi mina təmizləmə agentliyini yenidən formalaşdırırıq və onun fəaliyyəti daha səmərəli olacaq. Ancaq bu müəyyən vaxt aparacaq. Mina təmizləməklə əlaqədar işlər əlbəttə ki, başa çatmalıdır. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində bildirib. Dövlətimizin başçısı qeyd edib ki, ondan sonra ziyan qiymətləndirilməlidir. Əgər biz ziyanın qiymətləndirilməsini etməsək, sabah təzminat davasında da uğur qazana bilmərik. Ona görə də ilk növbədə yerli qurumlar dağıdılmış bütün evlərin pasportlaşdırılmasını aparmalıdır. Video, foto çəkilişlər, dron çəkilişləri, protokollaşma aparmalıdırlar. Hər bir binanın, hər kənddə yerləşən binanın, hər şəhərdə yerləşən binanın öz pasportu olmalıdır. Bu məlumatı biz verəcəyi cəlb edilmiş beynəlxalq şirkətlərə, onlar özləri təqiqat aparacaqlar, özləri monitoring missiyaları həyata keçirəcəklər və onlar bizə Ermənistana qarşı açılacaq təzminat davasında kömək göstərəcəklər. Yəni bu ardıcıllıq budur deyə Prezident İlham Əliyev vurğulayıb. Başqalarını bilmirəm. Şəxsən özüm dəfələrlə suyun Bakı küçələrində sel kimi axdığının şahid olmuşam. Özü də bu tək küçələrdə deyil, Xəzərin içindən keçən borularda da var. Suyun bu cür ancaq boş yerə axmağı, yəni israfçılıq suyun maya dəyərinin ciddi artımına səbəb olur. İllərdir çürümüş su xətlərinin təmirə ayrılmış minerallarla pullar sadəcə yeyilir və həmin məmurlar əvəzinə taxta pazlar borularda olan deşiklərə vurulur. Bugün bəziləri 1 manata görə onsuz da suyu qənaətlə işlədən sakinləri israfçılığa yol verməməyə çağırır. Belələrinə məsləhət bilirəm ki, sıravi vətəndaşın bir ilə işlətdiyi suyu bir günə hektarlarla bağ sahələrinə axıdan məmur oliqarxların işlətdikləri suya görə ödədikləri məbləğləri, yenə həmin məmurlara məxsus restoranlar, moykalar, istixanalar, hamamlar, saunalar və digər obyektlərdə sayğacların olub-olmamasını, onların işləyib-işləməməsini və digər fırıldaqlarını yoxlasınlar. Pravda Nöqtəsi xəbər verir ki, bunu hüquqşünas Aslan İsmailov bildirib. Aslan İsmailov qeyd edib ki, suyun qiymətinin artımının yalnız vətəndaşların suya ayırdığı büdcələrinə ziyan vuracağını düşünənlər də səhv edirlər. Bunun daha ağır fəsadları olacaq. Bir çox imkansız ailələr məhz həyətyanı sahələri hesabına meyvə tərəvəzi olan ehtiyaclarını ödəyirlər. Su qiymətinin artımı onları meyvə tərəvəz yetişdirib, ondan istifadə etmələrini də dayandıracaq. Bundan başqa bir çox yerlərdə yaşıllıqlar məhz vətəndaşların öz su xətləri hesabına sulandığını nəzərə alsaq, yaşıllığa dəyən ziyanı da görməmək mümkün deyil. Dəqiq bilmirəm ki, hazırki su qiymətinin artımı büdcəyə neçə milyon gətirəcək, ancaq onun vurduğu ziyanın dəfələrlə çox olacağına şübhə etmirəm və əminəm ki, təkcə Azərsu Açıq Səhmdar Cəmiyyətinin israfçılığının qarşısını alması o məbləğlərdən çox olar. Mən hələ məmur oliqarxların havayı istifadə etdikləri
suyun məbləğini heç bir ehtiyac olmadan 100 milyonlarla tikilən və tikiləcək ofis binalarının dəyərini demirəm. Sonda bir daha hakimiyyətə müraciət edirəm ki, 44 günlük vətən müharibəsi zamanı da qazanc kimi istifadə edən harunların yox, həmin günləri sizin yanınızda olan, bir tikə çörəyini də əsker və zabitlərimizlə bölüşən kasıb dəbəqənin yanında olun. Bu çox unikal bir çıxış idi, çünki konkret adlar çəkildi. Mən düşünürdüm ki, müharibədən sonra məmurlar rüşvətxorluq, ərazi zəbt etmə kimi əməllərindən əl çəkərlər. Amma bunu görmədim. Hər şey öz axarında gedir. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu unikal.org-a açıqlamasında millət vəkili Vahid Əhmədov deyib. O bildirib ki, adı çəkilən və digər məmurlar ölkə başçısının bu çıxışında nəticə çıxarmalıdır. Cənab prezidentin dediyi kimi, Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. Burada ofis açmaqdan söhbət getmir, torpaq zəbt etməkdən söhbət gedir. Yəni orada gedib 100 hektarlarla ərazi zəbt etsinlər və özlərinə otellər, müəyyən ticarət obyektləri tiksinlər. Bu da olacaq öz başınalıq. Orada arxitektura komitəsi işləyir. Necə olmalıdır evlər, yollar, küçələr və s. Mən ümumiyyətlə təəccüb edirəm ki, cənab prezidentə zəng edib deyirlər ki, Qarabağda regional idarə yaradım. Sərhəd zonasında Kəlbəcər, Laçın və s. yerlərdə ciddi problemlərimiz var. Ondansa deyin ki, əskərlər üçün kazanma tikim və onlar orada yaşasınlar. Bunu deyən yoxdur. Hamısı köhnə amplasındadır. Elə bilirlər, belə də davam etməlidir. Belə davam edə bilməz, çünki bunlar çox ciddi məsələlərdir. Əgər cənab prezident konkret adlar çəkirsə, deməli həmin şəxslərdə müəyyən dərs götürməlidirlər. Ölkə başçısı onları açıq tənqid etməyə məcbur oldu. Orada ictimai nəzarətsiz heç nə yaratmaq mümkün deyil. Ona görə də xüsusi nümayəndəliklər açılacaq ki, necə ki artıq Şuşada xüsusi nümayəndəliklər yaradılıb. Ona görə də insanlar oraya köçməyənə qədər, yaşayış binaları, sosial obyektlər açılana qədər orada heç kimə nə torpaq vermək lazım deyil, nə də ki nəsə tikməyə icazə vermək lazım deyil. Onların əksər rayonlarda, o cümlədən Bakıda villaları var. Özü də ucuz villa deyil, bahalı villalardır. Birincisi soruşmaq lazımdır ki, sən o villanı hansı pula tikmisən? Hamısı rüşvətxorluğun, korrupsiyanın nəticəsidir. Son hadisələr, həbslər hamı başa düşməlidir və bilməlidir ki, dövlət başçısı lazım olduqda belə addımları atacaq. Bizdə məlumat 1%-dirsə, onda 100%-dir. Öz komandasından, hüquq mühafizə orqanlarından, daxili təhlükəsizlik xidmətindən məlumatları alır.